Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Efirdə günün nəbzi verilişidir. Multikulturalizm Azərbaycanda həyat tərzidir. Multikulturalizm Azərbaycanın dövlətçilik siyasətinin, yürüdülən strateji xəttin, demokratik dəyərlərin əsas bazasıdır. Multikulturalizm bizim keçmişimiz, bugünümüz, sabahımızdır. Odur ki, 2016-cı ildə müxtəlif sahələr üzrə əldə etdiyimiz nəticələr barədə danışırıqsa, fikir mübadiləsi aparırıqsa, düşünürük ki, cənab prezidentin bu ilin əvvəlində yanvar ayında imzaladığı sərəncamla təsdiq olunan 2016-cı ildə multikulturalizm ili çərçivəsində atılan addımlar əldə olunan real nəticələrə də toxunmaq maraqlıdır. Beləliklə, bugünkü mövzumuz 2016-cı il multikulturalizm ili çərçivəsində həyata keçirilən önəmli tədbirlər, reallaşdırılan konkret addımlar və əldə edilən uğurlardan danışacağıq. Əziz tamaşaçılar, mövzu ilə bağlı studiyaya dəvət etdiyimiz qonaqları təqdim etmək istərdim. Bizim qonaqlarımız Türkiyənin Giresun Universitetinin sabiq rektoru Profesör Aygün Attar, Milli Məclisin deputatı, siyasi elmlər doktoru Profesör Elman Nəsirov, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədr müavini Gündüz İsmayılov və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin Analitika Şöbəsinin müdiri, fəlsəfə üzrə fəlsəfə doktoru Rəşad İlyasovdur. Hörmətli qonaqlar, xoş gəlmişsiniz studiyamıza. Xoş gəldik. İmam Əlim, istərdik ilk sualı sizə verək. Ümumiyyətlə, 2016-cı ildə qeyd etdiyimiz kimi Azərbaycan müxtəlif sahələr üzrə, siyasi, iqtisadi, sosial sahələr üzrə konkret islahatlar həyata keçirdi, real nəticələr ortaya qoydu və bu ildən danışırıqsa biz əlbəttə ki, multikulturalizmə, bu dəyərləri yaşadan Azərbaycan Azərbaycanın atdığı önəmli addımlara toxunmaya bilmərik. Ümumiyyətlə, 2016-cı il ərzində multikulturalizm təbliği istiqamətində atılan addımlar konkret olaraq Azərbaycana və dünyaya nə verdi? Öncə bu barədə. Paşa mənə çox maraqlı sual qoydunuz. Həqiqətən də artıq multikulturalizm ili, yəni 2016-cı il başa çatmaqdadır. Və bu nöqtəyi nəzərdən ilə qiymət vermək, xüsusilə də multikulturalizm dəyərlərinin paylaşması nöqtəyi nəzərdən qiymət vermək, əldə etdiyimiz nəticələri təhlil etmək bu günləri çox vacib məsələlərdən biridir. Və təşəkkür edirəm ki, Azərbaycan televiziyası həmişə olduğu kimi bu məsələləri yenə də öndədir. Əvvəla, ilk növbədə yəqin ki, hər bir insan özünə bu sualı verir ki, ölkə prezidenti Cənab İlham Əliyev 2016-cı ili niyə multikulturalizm ili elan etdi? Yəni, bizdə bu sahədə problemlər mi var idi ki, məhz il bu cür elan edilir? Əsla yox. Əslində, problem Azərbaycanda deyil. Problem Azərbaycandan ətrafda, dünyada, xüsusilə Avropa qitəsində baş verən məsələlərlə bağlıdır. Azərbaycan prezidenti Cənab İlham Əliyev ən müxtəlif künslərdən, tribunalardan bir həyacan təbliğ alır ki, dünyamızda bu günləri çox qorxulu bir tendensiyalar müşahidə olunmaqdadır. Almaniyada, digər Avropa ölkələrində bugündən neofaşistlər küçələrdə yürüşlər keçirirlər. Onlar islamofob şüarlarla çıxış edirlər. Ksenofobiya onlar deməli düşüncə tərzini paylaşırlar. Belə olan vəziyyətdə ölkə prezidenti bəyan etdi ki, əgər bu qorxulu tendensiyaların qarşısı alınmasa, bir gün hər bir dövlətin o qapısını döyə bilər. Bugün hər bir dövlətin sabahları küçələrində də neofaşistlər yürüşlər keçirə bilərlər. Bəs onda bizim dünyamızı nələr gözləyir? Və bu nöqtəyi nəzərdən, bax, belə mürəkkəb dünyaya, bu günlərin multikulturalizmin alternativi olan ksenofobiya, islamofobiya, irqçilik, ayrı seçkilik, bax, antisemitizm, bu cür deməli qorxulu, təhlükəli meyilləri müdafiə edən qüvvələrə bir cavab olaraq multikulturalizmi Azərbaycanda bir ilk meylan etdi və dünyaya göstərdi ki, Azərbaycanda bəli, müxtəlif dinlərin, müxtəlif mədəniyyətlərin, müxtəlif etnosların nümayəndələri necə harmonik bir-birini dəstəkləyər yaşayırlar. Və Bakıda keçirilən mart ayında 4-cü Beynəlxalq Bakı Forumu, sentyabr ayında 5-ci Bakı Beynəlxalq Forumu, aprel ayında BMT Sivilizasiya Alyansının sadəcə 7-ci Qlobal Forumu və bu kimi digər bu kimi hadisələr, görüşlər, tədbirlər, sammitlər əslində o mahiyyəti kəsb edir ki, qoy dünyada kimlər ki hesab edir ki, multikulturalizm daha yoxdur, o iflasa uğrayıb. Azərbaycan öz nümunəsini qoyur ki, yox, o nəinki iflasa uğrayıb. O əksinə inkişafdadır və onun ən mühüm mərkəzlərindən biri məhz Azərbaycandır. Və ümumiyyətlə, 2016-cı ilin multikulturalizm ili elan olunmasını dünya siyasi analitikləri və eləcə də Azərbaycandakı mütəxəssislər bildirirlər ki, bu cənab prezidentin zamanı qabaqlayaraq atdığı bir addımdır. Çünki əgər analiz aparsaq, biz bəli, təbii ki, yəni zorakılıq və yaxud da soyqırımı gerçəlikləri və yaxud da müxtəlif obyektiv prinsiplərin pozulması, qeyri-obyektiv yanaşmalar
Təbii ki, bugün gücün daha çox işləməsi, hüququn deyil, məsələn, gücün daha çox işləməsi zaman-zaman bu olub. Amma 2016-cı ildə biz bunun daha, belə deyək, iğrenç bir formasının, daha çirkin bir formalarının şahidi olduq. Və istərdik, Aygün xanım, sizə belə bir sualdan müraciət edək. Azərbaycan multikulturalizm siyasətini bir neçə istiqamətdə həyata keçirir. Bura qeyd etdiyimiz kimi, yəni 2016-cı ildə Azərbaycanda multikulturalizm ili elan olundu. Eyni zamanda Azərbaycan, məhz cənab prezidentin rəhbərliyi altında ölkəmizdə, Azərbaycanda bir sıra beynəlxalq tədbirlərə ev sahibliyi edir. Və yalnız siyasi, iqtisadi, sosial, mədəni deyil, idman tədbirlərinə ev sahibliyi edir və bunun kökündə məhz multikulturalizm ideyalarının təbliği dayanır. Eyni zamanda cənab prezident bir sıra beynəlxalq tədbirlərdə çıxış edir. Azərbaycandan kənarda və BMT, UNESCO, digər önəmli İslam Əməkdaşlıq Təşkilatı, beynəlxalq təşkilatların tribunalarından çıxış edərək multikulturalizmin ölmədiyini, Azərbaycan modelinin əsas prinsiplərini ortaya qoyur. Yəni bu istiqamət, bu siyasi xətt bir neçə istiqamət üzrə aparılır. Bax, bütün bu işlər Azərbaycanın dünyada həyata keçirdiyi, reallaşdırdığı multikulturalizm siyasəti kənardan necə görünür? Siz Azərbaycan diasporunun bir nümayəndəsisiniz, Türkiyədə yaşayırsınız, elmi fəaliyyətlə məşğulsunuz. Necə qarşılanır kənarda? Məsələn, qardaş ölkədə necə görünür? Gözəl görüntü qayət gözəldir. Mən əlbəttə öncəki olaraq studiyadakı qonaqlarımız daxil olmaqla siz proqramın sonuncusu daxil olmaq, bütün Azərbaycan xalqını və dünyanın hər tərəfində yaşayan azərbaycanlıları salamlamaq istəyirəm. İndi çox hər zamanki kimi mənim daha öncə bir çox beynəlxalq konferanslarda eyni oturumda çıxış elədiyim və çıxışlarından da çox faydalandığım, çox qürur duyduğum Azərbaycan adına Sayın Vəkilimiz Elman müəllim gözəl bir açıqlama yapdı. Mən də tam sizin sualınıza, amma eyni zamanda da Azərbaycanın yürütməkdə olduğu bu siyasətin səbəb və məqsədlərinə biraz beynəlxalq arenadan baxaraq cavab verəcəm. Buyurun. Öncə Türkiyədən necə görsənir, sonra beynəlxalq arenada nədən buna ehtiyac duyulur? Şimdi Azərbaycana il boyunca sadəcə mən Azərbaycanda doğulub böyümüş, Azərbaycan olmaqdan fəxr edən bir insan olmamın dışında hər kəs Azərbaycanla bağlı bayaq sizin də sadaladığınız tədbirlərə baxdığınız zaman elə bir icraat, fəal bir icraata şahid olur. Və çox çeşitlilik var burada. Amma mən bunların içərisində Azərbaycanı, başda Azərbaycan yönəticiləri, kadro, Azərbaycan dövlət başqanı olmaqla elə qurulmuş olan bu təşkilatları da gördüyüm zaman bunu görürəm ki, Azərbaycan çox komplikə bir şəkildə bunu bir tərəfdə olmaq deyil. Tərəflərin hər görüşə bütüncül yaxlaşımdan davam elətdir. Bunu nə söyləməyə çalışıram? Baxın, biz bədənimizin, orqanizmamızın dirənci düşəndə, müqaviməti düşəndə vitamin alarıq. Amma orqanizmamız çox zəifləyəndə multivitamin alarıq. Kültürlər arası bir arada yaşaya bilmək gözəl bir şeydir. Multikultural yaxlaşım çox mədəniyyətlərin bir arada yaşaması ilə birlikdə, eyni zamanda bütün bu mədəniyyət oluşumunun, məcmusunun fövqündə qala bilməkdir. Azərbaycandan mən bir örnək vereyim. Azərbaycanın birinci xanımı UNESCO-nun xoş məramlı təmsilçisidir, deyil mi, nümayəndəsidir? Bəli, səfiridir. Səfiridir. Eyni zamanda İslam ölkələrini də təmsil edən təmsilçidir. Yəni, UNESCO hamımız bilir ki, kültürəl və eğitim dəyərlərinə əhmiyyət verən bir quruluş olmaqla birlikdə, amma daha çox Avropayı, o biri tərəfdən İslam mədəniyyəti və o mədəniyyətin yayılması və mühafizə edilməsi amacı ilə qurulan bir təşkilatında təmsilçisi olmaq... Ümumiyyətlə... Şərtlə qərb dəyərlərini birləşdirmək və bu dəyərlərin vahid kontekstdən çıxış edərək ümumi inkişafa töhfə verməyə Azərbaycanın dövlət siyasətinin önəmli tərkib hissəsidir. Məsələn, cənab prezident dəfələrlə bildirir ki, məsələn, biz eyni zamanda İslam Həmrəlik oyunlarını keçiririk. Gələcəkdə 2017-ci ilə keçirəcəyik. Eyni zamanda 1-ci Avropa oyunlarını ev sahibliyi etmiş bir ölkəyik. Yəni, eyni zamanda biz Avropa təşkilatları ilə müntəzəm olaraq əlaqə saxlayan bir ölkəyik. Eyni zamanda İslam təşkilatları ilə. Yəni, bu koordinasiya olunmuş və dövlətin strateji xətti olaraq həyata keçirilir Azərbaycanda. Bəli. Axı, ortada bir gerçək var ki, heç birimiz başqa bir planetdə yaşamırıq. Hamımız bilirik ki, yaşadığımız dönəmlərdə, xüsusilə bizim də mənsub olduğumuz dinin ismindən istifadə edərək, çox təlafisi
imkansız dünyanın karşılaştığı problemler var. Terrorla anılan bir ildir 2016 ili. Elə burada aslında çok ince bir mesaj var. Azerbaycan bunu deyir ki, mən əslində, mənə miras olarak bırakılan qonaqpərvərlik, hoşgörü, başka medeniyetlere hörmət eləmək, başka medeniyetlerle bir arada yaşamağı devam etdirirəm. Bununla birlikte bunu həm siyasətdə, həm mədəniyyətdə, həm də insan örnəkləməsində həyata keçirirəm. Məsələn, nə gördüm Azərbaycanla mən baxanda il boyunca? O idman oyunlarını gördük, xariciler geldiler, əcinəbilər beynəlxalq dildə deyildiyi Bəli. Kimi. Geldiler, mədəniyyətimizlə tanış oldular, misafirpərvərliyimizlə tanış oldular. Bunların hamısı gözəldir. Amma eyni zamanda il boyunca devlet başkanlığının rəsmi sitəsindən də ölkə prezidentinin, onun ailəsinin hac ziyarətləri də daxil olmaqla İslam mədəniyyətinin mənsubu kimliyi də deklar edildi. Bilirsiniz, bu kimisə heç bir dünyanı irite etmir. Yani heç kimsə, ikinci bir şey, en başarılı bu ilin finalı məncə Amerika Birleşmiş Devletlerində təhsil görən və gələcəyin akademisyenlərə alimi olacaq bir grup Yahudi gəncin Azərbaycanda müsafir olması, Azərbaycan həqiqətlərinə eynən bir Azərbaycanlı kimliyi ilə kəndlərinə ait hiss etmələridir. Məclisdə də bildiyim qədər ilə etnik kimlik olaraq Azərbaycanlılardan başqa, yəni Yahudi Bəli. Cəmatı da təmsil olunur. Vatikanın buraya gəlməsinə unutmamaq lazım. Mehriban xanımın başkanlığında bir təşəbbüs qrupunun da tamamen fərqli bir dini, devleti və mərkəzi sadəcə mədəniyyəti ilə qəbul etmək deyil, o mədəniyyət abidəsini onarmaq üçün, o mədəniyyət abidəsinə bir vəsait ayırdığı gerçeği deyil, xoşgörü olmamızı Aydındır. Yəni, Aygün xanım, siz ümumiyyətlə il ərzində görülən işlərə bir ümumi bir nəzər saldınız Azərbaycanda. Həqiqətən də, yəni atılan adımlar Bəli, və atılan adımlar, yəni əlbəttə ki, istər xaricdə yaşayan Azərbaycanlılar, istərsə də vətəndə yaşayan Azərbaycanlıların bir qürur yeridir, qürur mənbəyidir. Və siz çox önəmli bir məqama toxundunuz, dinlər arası münasibətlərin qurulması Azərbaycanda. Yəni, multikulturalizmin əsas köklərindən biri də, həyata keçirdiyi ideoloji xətlərdən biri də məhz budur. Dinlər arası münasibətlərin qurulması və İslam dinini olduğu kimi dünyaya təqdim etməyə. Cənab Prezident beynəlxalq tribunalardan dəfələrlə bildirib ki, İslam terror dini deyil, İslam dağılıcı din deyil, əksinə birləşdirici həmrəlik dinidir. Və gündüz məlum, ümumiyyətlə il ərzində konkret olaraq dinlər arası münasibətlərin qorunması, qurulması və bu istiqamətdə əməkdaşlığın daha da genişləndirilməsi istiqamətində hansı addımlar atmışıq, nəyə nail olmuşuq? Biz qərbdən baxanda, şərqə nümunəyik, şərqdən baxanda isə qərbə nümunəyik. Azərbaycan həm müasirliyi, həm də o milli mənəvi dəyərləri sintez etməklə özünü nümunəvi bir dünyəvi dövlət kimi təqdim edə bilir. Konkret olaraq bu il ərzində görülən tədbirlərə gəlincə, bunun mənəvi, mədəni tərəfi var, sahədə görülən işlər var, siyasi tərəfi var və təbii ki, multikultural, ictimai təhlükəsizlik nöqteyi nəzərindən tərəfləri var. Biz hansı işləri görmüşük mədəni və mənəvi nöqteyi nəzərindən? Mən xüsusilə qeyd eləmək istəyirəm, dini qurumlarla işte, Dövlət Komitəsinin Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi ilə, eyni zamanda Azərbaycan Respublikasının Bilik Fondu, Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu ilə və digər adiyyatı qurumlarla birlikdə Cənab Prezidentin təsdiq elədiyi tədbirlər planı çərçivəsində biz silsilə tədbirlər həyata keçirmiş. Hansı tədbirlərdir bunlar? Deməli, təhsil müəssisələrindən tutmuş, dini icmalara qədər, dini təhsil müəssisələrinə qədər, eyni zamanda gənclər təşkilatları, qeyri-hökumət təşkilatlarına qədər və yerlərdə, kənd, qəsəbə, şəhər səviyyəsində biz multikultural tolerant dəyərlərin təbliği məqsədiylə tolerant multikultural dəyərlərimiz tarixilik, varislik və müasirlik. Mövzunu bir daha təkrarlayıram. Tolerant multikultural dəyərlərimiz tarixlik, varislik və müasirlik mövzusunda konferanslar, seminarlar, görüşlər, müşavirələr keçirilibdir. Və bu deviz altında elə bir kənd, qəsəbə olmayıb ki, biz bu tədbirləri keçirməyək. Məsələnin digər önəmli bir tərəfi nədən ibarətdir? Biraz öncə dedim, multikultural təhlükəsizlik və ictimai təhlükəsizlik. Hörmətli Elman müəllim qeyd elədi.
Yaxın Şərqdə baş verən proseslər, bugün dünyanın 30 ölkəsində, təxminən 30 ölkəsində münaqişələr var. Bu münaqişələrin səbəbləri nədir? Ya məzhəb zəminindədir, ya dini zəminindədir, ya etnik zəminindədir. Yaxın Şərqdə Ərəb Baharından sonra baş verən prosesləri təhlil edikdə gəldiyimiz qənaət bundan ibarətdir. Siz bunu qeyd elədiniz. Həmin ölkələrdə ənənəvi dəyərlər, xüsusilə ənənəvi İslamla bağlı proseslərin deqradasiya müstəvisinə keçməsi, nəticədə həmin ənənəvi tolerant, multikultural, İslam'a esaslanan, ənənəvi İslam'a esaslanan değerlerin məhvilməsi fonunda radikal dini cəryanların önə çıxması və həmin o Ərəb baharına mümbit şərait yaratması. Gündüz Məhəmməd, məsələnin ən acınacaqlı tərəfi də budur ki, baş verən prosesləri xüsusən də Avropada, Yaxın Şərqdə İslam dili ilə bağlayırlar. Və İslam dininin real nəticəsi olduğunu bilirlər. Tamamilə doğrudur. Məqsəd nədir? İslamı gözdən salmaq. Tamamilə doğrudur. Və ən təəssüf ki, ən belə deyək, mənfi tendensiyadan biri də ondan ibarətdir ki, həmin Suriyada, İraqda, məzhəb zəminində, din zəminində baş verən proseslərin hətta Azərbaycana, Orta Asiya ölkələrinə proyeksiyasına cəhdlər göstərildi. Əslində biz bu prosesi başlamaqla, təbii ki, Elmo müəllimin dediyi kimi, biz ölkəmizdən narahat deyilik. Bu prosesi başlamaqla, həmin o, deyək ki, məzhəb, din zəminində münaqişələrin həlli yolunun təkif eləyirik. Və eyni zamanda birgə fəaliyyətə çağırırıq dövlətləri. Və burada... o multikultural təhlükəsizlik, eyni zamanda ictimai təhlükəsizlik deyəndə bunu nəzərdə tuturdum ki, əgərlərim bu münaqişələrin həlli variantında, həllində Avropa, Qərb və digər beynəlxalq təşkilatlar maraqlıdırlarsa, multikulturalizm sizin də dediyiniz kimi alternativsiz bir çarədir. Yəni multikulturalizm alternativ deyil. Təklif olunan variantlardan biridir. Amma mən çox üzr istəyərək məsələnin siyasi tərəfini də mütləq qeyd etmək istəyirəm. Məsələnin siyasi tərəfi nədən ibarətdir? Bugün dünyada Bakı prosesi kimi qeyd edilən bir proses var. Bu prosesin mahiyyəti nədən ibarətdir? Təəssüf ki, dünya multikulturalizmə münasibətdə iki cəhbiyə bölünübdür. Bir cəhbədə multikulturalizmdən imtina edən və yaxud imtina ərəfəsində olan ölkələr var və təəssüf ki, bu ölkələrin başında Almaniya, İngiltərə kimi böyük dövlətlər dayanır. İkinci cəhbədə isə Azərbaycan bu cəhbənin belə deyək öndəridir, lokomotividir. İkinci cəhbədə isə əksinə multikulturalizmi alternativsiz çarə kimi görən və təbliğ edən ölkələr var. Çox təəssüflər olsun ki, ikinci cəhbədə məhz bu cür təbliğat üsuluna yer verən, önəm verən ölkələrin sayı azdır. Əgər birinci cəhbələ müqayisə etsək. O məsələyə toxunacaq gündüz mən üzr istəyirəm. Mən istərdim Rəşad müəllimə sözü verim. Rəşad müəllim, konkret olaraq Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi, yəni Azərbaycanın ortaya qoyduğu multikulturalizm modelinin təbliği istiqamətində hansı addımlar atıb, il ərzində hansı nəticələr əldə etmişsiniz? Bir ilə bir yekun vuraq, bir statistik göstəriciləri ortaya qoyaq, zəhmət olmasa. Çox sağ olun. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi 15 may 2014-cü ildə prezidentin sərəncamı ilə yaradılmışdır. Bu qısa müddət ərzində, xüsusilə 2016-cı il Azərbaycanda multikulturalizm ili elan olunduqdan sonra Gündüz müəllimin də işarət etdiyi kimi Cənab Prezident tərəfindən bu ilə müvafiq tədbirlər planı təsdiq edildi. Biz həm dini qurumlar, Prezident yanında Bilik Fondu, Azərbaycan Milli Elmlər Akademiyası, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi, Mədəniyyət və Turizm Nazirliyi, Təhsil Nazirliyi bu qurumlar birgə və ayrı-ayrılıqda bu tədbirlər planında yer alan bəndlərə müvafiq şəkildə konferanslar, tədbirlər keçirdi. Qlobal arenada həm lokal, yerli məkanlarda, yəni Azərbaycanda. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin bir neçə prioritet layihələri var. Bunlarından ilki Azərbaycan multikulturalizm modelini dünyada həm ölkə daxilində, həm xaricdə təbliği. Bunun üçün də biz Təhsil Naziri ilə qərara alınan və təsdiqlənən proqrama müvafiq olaraq Azərbaycan multikulturalizmi və multikulturalizmə giriş bakalaviatura və magistratura səviyyəsində həm ölkə daxilində, həm ölkə xaricində bu fənni tədris etməyə başladıq və bu fən artıq Portuqaliyanın Lusafona Universiteti, İtaliyanın La Sapienza, İndoneziya Universitetində, Almanın Augsburg Universitetində 15-dən çox universitetdə hazırda da bu fən tədris olunur və bu fən eyni zamanda ölkə daxilində 30-dan çox ali təhsil müəssisəsində bu fən tədris edilir. Biz bunu
fənni tədris edən müəllimləri hazırlayır, treyninglərdən keçirir, mühazirələrlə təmin edirik və buna müvafiq olaraq Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi elmi ədəbiyyatla bunları təmin etmək üçün Azərbaycan Multikulturalizminin seriyasından ilk kitabı Azərbaycan Multikulturalizminin ədəb-bədii qaynaqları. Bu artıq bu il ərzində Azərbaycanda nəşr olunmuşdur, rus dilində nəşri tamamlanmışdır, yəni nəşr edilmişdir. Bu yaxınlarda isə mən ilk bu nəşriyyat dilində desək, siqnalini, nömrəni gətirmişəm. Azərbaycan Multikulturalizminin ədəb-bədii qaynaqları ingilis dilində artıq nəşr edilmişdir. Bu Bəli. Buyurun, sualın. Və çox önəmli bir məqamdır. Yəni, mən istərdim o məqama toxunaq, Rəşad müəllim və Elman müəllim. Yəni, faktik olaraq Azərbaycanın multikulturalizm modelinin kökündə eyni zamanda belə bir dəyər dayanır ki, biz istəyirik multikulturalizmi sözlə beynəlxalq ictimaiyyətə və daxili ictimaiyyətə, belə daxili auditoriyaya təqdim etməyə, elmi əsaslarla təqdim edək. Elmi əsaslar üzərində quraq, aparılan ideoloji xətti. Siz də multikulturalizm bizdə adət-ənənədir, bizdə həyat tərzidir və tamamilə doğrudur ki, bizdə bu dövlət siyasətdir. Məsələn, o səbəbdən də multikulturalizm ilə inan edilib. Həm də bu təkcə dövlət siyasəti deyil, dövlət siyasəti həm də ona görə olur ki, bu ictimai sifarişdir. Xalq məhz belə istəyir. Və eyni zamanda bu bizim zənginliyimizdir. Biz onun fərqindəyik ki, biz çox millətli dövlətik, çoxlu etnoslar var və belə olan vəziyyətdə bir-birimizlə biz belə mehriban olduqda, multikulturalizm dəyərlərinə sadiq qaldıqda bizim bu zənginliyimizə çevrilir. Həm də tamamilə haqlısınız ki, bu bizim gələcəyimizin təminatıdır. Çünki əgər bu sahədə problem olsa, gələcək yoxdur, ölkənin gələcəyi yoxdur. Sadəcə bizim də deyil, dünyanın. Bəli, və həm də ki bu böyük bizim böyük bir məsuliyyətimizdir. Bax, bu məsuliyyətdən çıxış eləyərək Azərbaycan multikultural dəyərləri dünyaya təbliğ edir. Bu, hörmətli, bizim çox hörmətli Aygün xanım bu məsələlər toxundu, xarici aləmdən buna baxış məsələləri və yahudi tələbələrin gəlməsindən toxundu. Aygün xanım, mən özüm də həmin tədbirdə iştirak edirdim. Bir 45 nəfər, 50 nəfərə qədər Amerika Birləşmiş Ştatlarının müxtəlif ali məktəblərinin təhsil alan yahudi mənşəli gənclər Azərbaycana gəldi və onlarla deməli görüşdə prezidentin ictimai siyasi məsələlər üzrə köməkçisi Cənab Əli Həsənov da iştirak edirdi. Və orada da çox maraqlı bir o təbliğat baxımından deyirəm. Əli müəllim deməli sual verildi və Əli müəllim indi bu yahudi tələbələrə çox maraqlı bir detala toxundu. Dedi, Azərbaycanda multikulturalizm və qərbdə multikulturalizm, ABŞ-da multikulturalizm. Heç bilirsiniz bunun fərqi nədədir? Onlara üzün tutdu, dedi. Dedi ki, Avropada multikulturalizm deyən kimi birinci ağla gəlir, deməli, tolerantlıq, dözümlülük. Və Rusça dedi ki, terpimis də buna deyirlər. Yəni, nəyəsə dözmək. Dözməyin özündə bir mənfi yük daha çoxdur, nəinki müsbət yük. Yəni, da dözürəm də, daha başqa yolum yoxdur. Bizim təqdim etdiyimiz modeldə. Amma dedi, Azərbaycanın təqdim etdiyi modeldə isə müxtəlif millətlər, dinlər arasında dözümlülük yox. Mehribanlıq, dostluq, könüllülük, məhəbbət və eyni zamanda deməli, dəstək, yəni o şəfqət, bu kimi hisslər onun kökündə dayanır. Biz Cənab Prezidentin sözlərdir, mən bunu hər zaman o çıxışlarımda söyləyirəm ki, UNESCO-nun tədbirində, keçənlər çıxışında, dedi, dünyamızdakı bu böhran, dünyamızdakı dinlər arası toxuşma, sivilizasiya toxuşma və digər məsələ toxunandan sonra dedi ki, bundan çıxış yolu ondadır ki, siz doğrudan da bütün mürəkkəb məsələlərdən çıxış yolu həmişə sadə olur. Dedi, çıxış yolu ondadır ki, gəlin, bunu Parisdən səsləndirdi tribunadan, gəlin, deməyək ki, sən Məhcidə ibadət edirsən, sən kilsədə ibadət edirsən, sən bəlkə sinagogda ibadət edirsən, bu sualları verməyək. Bilək ki, biz hamımız insanıq, insan övladıyıq və onun hansı məhcidə, kilsədə ibadət etdiyi əsas deyil. Əsas olur ki, o dəyərləri paylaşsın, o xeyrxalqlıq, mərhəmət, şəfqət dəyərlərini paylaşsın. Dəyməz ki, onun milliyyətinə, onun dininə, hansı dinə mənsubiyyətliyi əsas deyil. Əsas o hissləri yaşamasıdır. Elman bəy, siz nə maraqlıdır? Bax, maraqlı oldu ki, biz multikulturalizm dəyərlərindən danışırıq və bu dəyərlərin insanlığa, bəşəriyyətə verdiyi faydalardan danışırıq. Azərbaycanın tutduğu ideoloji xəttdən danışırıq. Amma bugün nəyin şahidi oluruq?
Multikulturalizm ideyalar ətrafında sıx birləşməyi biz görmürük. Dövlətlərin dəstəyini biz görmürük. Və Gündüz müəllim bir qədər öncə maraqlı bir məqama toxundu və iki cəbhəyə böldü. Evet. Multikulturalizmi dəstəkləyənlər onun əksinə gedənlər. Və nə qədər təəssüf doğuran bir məqamdır ki, onun əksinə gedənlər ətrafında, yəni gedənlərin birləşdiyi, belə deyək, toplum daha çoxdur, daha böyükdür. Qısaca bununla bağlı. Səbəb nədir? Niyə görə bir araya gələ bilmirlər? Bu günləri bilirsiniz, onlar çox gözəl bilirlər ki, multikulturalizm dəyərlərinə əgər biz sədaqət nümayiş etdirsək, dünyamız dinc olar. Məsələ bu ki, bilirlər, amma yenə də bir araya gələ bilmirlər. Nə imkan vermir? Mən artıq qənaətim budur ki, bir çox hallarda multikulturalizm dəyərlərinə qarşı mübarizə aparmaq bu və digər dövlətin geosiyasi marallarına xidmət edir. Yəni, onlar müsəlman dünyasında öz hökumranlıqlarını qoruyub saxlamaq üçün ilk növbədə nəyə etməlidirlər? Müsəlmanlar, qoy, müsəlman bir-biri ilə deməli, ziddiyyatda olsun, qarşıdurmada olsun, necə olsun ki, müsəlman müsəlmanın qəniminə çevrilsin. Bu ideologiyanı yayırlar. Həm ikinci bir şey də var. İkinci də odur ki, multikulturalizmin alternativi nə ola bilər? Deyilə, İslamofobiya. Deməli, İslamofobiya dalğası altında Avropada bir çox qüvvələr hakimiyyətə gəlmək istəyirlər. Onlar görəndə ki, bu müsəlman insanlara qarşı, bu köçkün düşmüş, didərgin düşmüş, bu müsəlmanlara qarşı nə qədər çox radikal olsalar, həmin yaşadıqları cəmiyyətdə populyarlıq qazanırlar, nüfuz qazanırlar. Deməli, hakimiyyətə gedən yol açıq olur. Bax, bu səbəbdən də cənab prezident bir həyəcan təbliğ çaldı. Mənim yadımdadır, faşizm üzərində qələbənin 70 illiyi ilə bağlı cənab prezidentə Rusiya 24 kanalına müsahibəsi oldu. Bu açıq şəkildə dedi. Dedi ki, bu günləri bu İslam'a qarşı dayanan bu neofaşist qüvvələr hakimiyyətdə deyillər. İnsafən deyək ki, Angela Merkel, hansı ki multikulturalizm süquta uğrayıb deyib, o deməli İslamofob deyil. Bunu demək yalan olardı. Və deməli tutaq ki David Cameron söyləmişdi, İslamofob demişdi ki, multikulturalizm başa çatdı. O da İslamofob deyil. Sadəcə olaraq bu günləri radikal qüvvələr var və düşünürlər ki, nə qədər bir İslam əleyhinə mübarizə aparsalar, o qədər populyarlıq olacaqlar. Və cənab prezident həmin müsahibəsində dedi ki, bir 5 ildən sonra, 10 ildən sonra bu həmin bu qüvvələr hakimiyyətə gəlsə, bizim dünyamızı, bu Avropanı nə gözləyir? Mən, biz nəyin şahid oluruq? Həmin qüvvələr tədricən hakimiyyətə gəlir axı. Sağçı meyillər bugün faktiki olaraq Avropa ölkələrində hegemonluq edir. Və hətta üzr istəyirəm hakimiyyətə gəlmək üçün İslam dini əleyhinə şüarlardan istifadə edir. ABŞ-ın məşhur Bloomberg agentliyi hesabat yayıb 2017-ci il üçün. Yazıb ki, Fransada keçirilən seçkilərdə Maria Le Pen, yəni radikal, deməli, Milli Cəbhə Partiyasının lideri hansı kidir ki, müsəlmanlar süpürüb atmaq lazımdır Fransadan. Onun hakimiyyətə gəlməsinin proqnozunu veriblər. Yeri gəlmişdən Bloomberg, Donald Trump'ın da hakimiyyətə gələcəyinin dəqiq proqnozunu vermişdir. Evet, o söyləmişdir. İnhisarı, dünyanın yönətimini, inhisarını əlində bulundurmaq istəyən, əlində tutmaq istəyən güclər çox səslilikdən və çox rənglilikdən rahatsız olurlar. Əslində Azərbaycanı ona görə təbrik edirəm və qurur duyuram ki, bayaq da ona görə Elma müəllimə burada replik verib əlavə elədim ki, Azərbaycanın həyata keçirməyə çalışdığı və başarılı olduğu bu siyasət sadəcə böyük olmayan Qafqazdakı, Cənubi Qafqazdakı bir devlətin siyasəti deyil. Bütün dünyanın gələcəyinə yatırım olaraq hesablayan bir siyasətdir. Bütün dünyanın insanca, ikincisi, mən xaricdə yaşayan və aynı zamanda Azərbaycanın konstitusiyasının yenilənməsində çox səmimi bir şəkildə yaxından iştirak edən bir Azərbaycanlı olaraq o maddələrin hamısını tək-tək oxudum. Konstitusiya ana yasadır, təməl yasadır, təməl qanundur. Azərbaycan keçici olaraq bir il olsun deyə, moda olsun deyə bu siyasətə ağırlıq vermədiyini nə ilə ortaya qoyur? Azərbaycanın yeni konstitusiyasının ən təməl və dəyişdirilən maddələrindən bir tanəsi multikultural yaxlaşımın qanuna dönüşdürülməsidir. Orada etnik kimliklərə, fərqli mədəniyyətlərə, çox böyük yer ayıran bir siyasəti Azərbaycan qanun olaraq deyir ki, bundan sonra bu siyasət, bu maddəyə görə bu insanlarda, bu məkanda rahat bir şəkildə öz kimlikləri ilə, öz, hətta rəncidə ediləcək ifadələrdən baxın uzaqlaşıb Azərbaycan orada. Hətta ilin əvvəlində cənab prezidentin sərəncamından sonra 2016-cı il multikulturalizm ili elan olundan sonra Azərbaycanda belə bir prinsip vardı hər həftə ki, multikulturalizmin
qanunlu bazasını yaratmaq. Çox gözəl. Multikulturalizmi qanunla tənzimləmək. Elə o qanundur. Qanunla, baxın, maddədə tənzimlənir. Amma burada çox qiymətli professorumuz da burada olduğu üçün, gənc arkadaşlarımız da burada və Azərbaycanın, yəni Azərbaycan mətbuatının simgəsi olan, Azərbaycan devlətinin səsi olan bir kanalda olduğumuz üçün əksik olan bir şeyimiz var, onu deyək. Baxın, çox gözəldir kafedraların yaranması və elmi gələcəyinin təmin edilməsi. Amma əksik olan şey nədir, bilirsiniz? Xaricdə məqalələr yayınlataraq, Azərbaycanın bu kimliyinə də necə ki, məsələ, deyirlər ya, tutalım, Alman dəqiqliyi, filan şey ölkə ilə, bunun da adına akademik çalışmalarda Azərbaycan inisiyativi adını vermək lazım. Məsələ, məqalə yazıb demək lazım ki, Azərbaycan inisiyativindən yəni, Azərbaycanın təşəbbüsü ilə bu material çap olunur. Çünki o qavram çox önəmlidir. Tarix boyunca o Azərbaycanla birlikdə möhürləşəcək bir qavram olacaq. Bu son dərəcə önəmlidir. Çox önəmli bir məqama toxundu Zaygün xanım. İstərdim Gündüz müəllim sizin fikrinizi eşidək bu məsələ ilə bağlı. Yəni səbəblər çoxdur. Niyə görə bugün dünya ölkələrinin belə deyək də, yəni bir çoxu multikulturalizmə qarşı addım atırlar. Nəyə görə məsələn multikulturalizm ideyalarının yayılmasını istəmirlər? Ona görə ki, multikulturalizm hansı prinsipi rəhbər tutur? Davamlı inkişafı, müxtəlif millətlərə aid adət-ənənələrin və ümumiyyətlə dəyərlərin inkişafını rəhbər tutur. Və etiraf edək ki, bu inkişafda heç də xoşlanmayan və bu inkişafı gözü götürməyən konkret olaraq qüvvələr var dünyada. Şübhəsiz, Agün xanımın o tutduğu o necə deyirlər, İraqdan, ideyadan çıxış eləyərək bir məqama toxunmaq istəyirəm. Baxın, biz hər zaman fəxr eləyirik ki, müsəlman şərqində ilk demokratik dünyəvi cümhuriyyəti məhz Azərbaycan xalqı qurub. Şərqdə ilk teatrın da banisi Azərbaycan xalqıdır. İlk operanın da, ilk baletin də, ilk qəzetin də. Mən bir qadın olaraq bura bir əlavə eləməm lazımdır. Qərb dünyasında heç bir dövlətin qadınlara seçmə-seçilmə haqqı vermədiyi zaman ilk seçmə-seçilmə haqqını verəndə. Hətta mən dəqiqli ilə deyim, Azərbaycanda... Şərq dünyasında həmçin. Sadəcə şərq deyil, qərbdə də. Bəli, bu çox önəmlidir. Azərbaycanda qanunlara, qadınlara seçki hüququ 18-ci ildə, Amerika Birləşmiş Ştatlarda isə 21-ci ildə verilibdir. 3 il bizdən sonra. Və bütün bunları mən nə üçün deyirdim? Mənə elə gəlir ki, biz mütləq bunun şahidi olacaq. Necə ki, Azərbaycan o ilklərin, belə deyək, banisi olub, eyni zamanda multikulturalizm və multikulturalizmi siyasət səviyyəsinə qaldırmış bir ölkənin də olduğumuz üçün mənə elə gəlir ki, o ilklərimizə biri də əlavə olacaq. Azərbaycan multikulturalizmi dövlət siyasətinə keçirən, dövlət siyasətinə qaldıran ilk dövlət olaraq tarixə düşəcəkdir. Və mən onu da deyim ki, biz multikulturalizm ilində 2016-cı ildə təkcə təbliğatımızı beynəlxalq və ölkə səviyyəsində aparmamışıq. Bunun elmi əsaslarının üzərində də xeyli iş görülübdür. Kafedral açılıb, eyni zamanda İndoneziyadan Rəşad müəllimin dediyi kimi Portuqaliyada universitetlərdə tədris olunub və bu proses tamamilə davam etdiriləcək. Üstəlik multikulturalizm mərkəzləri var. Azərbaycanın birbaşa olaraq yaratdığı filiallar açılıbdır. Dresdendən tutmuş Ərəb ölkələrinə qədər, İsrailə qədər multikulturalizm mərkəzinin filialları açıb. Bu, böyük bir prosesdir. Və bu prosesin bir daha təkrarlayıram ki, mədəni, təhsil tərəfi ilə yanaşı, mənəvi tərəfi ilə yanaşı, siyasi tərəfi də var. O ki, qaldı sizin sualınıza. Məsələ burasındadır ki, artıq dünyada belə bir proses gedir. Yəni, hər kəs mövqeyini ortaya qoyur. Mövqeyi gizlətmək mümkün deyil. Sizin multikulturalizmə münasibətiniz ya müsbət olmalıdır, ya mənfi olmalıdır. Amma dövlətlər münasibət çox zaman ortaya qoymur. Yox, çox zaman sözdə və əməldə həyata keçirilən işlər sözlə əməlin üstə düşməməsi təbii ki var. Məsələ burasındadır ki, baxın, 2016-cı ilin önəmli hadisələrindən biri də Vatikanın dövlət başçısı Roma papasının Azərbaycana səfəridir. Birincisi, sualı bu şəkildə də qoymaq olar. Roma papası neçə müsəlman ölkəsində səfərdə olubdur? Türkiyə, Azərbaycan, uzaq başı 3-4 ölkədə. Bunun özü bir hadisəyidir. Və ən əsası nədir? Roma papasının Bakıdan verdiyi mesajlar. Əgər biz multikulturalizmi, Azərbaycan multikulturalizmini, Azərbaycan tolerantlıq ənənələrini,
İndiyə nə qədər eşidirdiksə, hansısa diplomatın, hansısa beynəlxalq səviyyəli mütəxəssisin, hansısa bizim ekspertimizin dilindən artıq Azərbaycanın o dəyərləri Roma papası statusunda təbliğ edilməyə başladı. Yəni artıq bunları biz demirik. Bəli, biz demirik. Bunu artıq belə deyək, Roma papası deyir. Bəli. Və Roma papası demişkən 2008-ci ildə Bakıda Vatikanın dövlət katibi Tarçici Bertone səfərdə olarkən Katolik kilsəsinin açılışında belə bir ifadə işlətmişdi. Demişdi ki, Azərbaycan Avropaya təkcə neft qaz deyil, həm də tolerantlıq ixrac etməlidir. Yəni Azərbaycan bugün dünya üçün örnək bir model olmaqla yanaşı. Bu örnəyi təbliğ etməklə yanaşı. Bir prosesin öncülü funksiyasını yerinə yetirir. Bir prosesin hərəkət verici qüvvəsi funksiyasını yerinə yetirir. Önəmli bir məqama toxundu eyni zamanda Aygün xanım. İstərdim onunla bağlı Rəşad müəllimin fikrini eşidək. Yəni Aygün xanım bildirdi ki, Rəşad müəllim, xaricdə biz daha çox materiallar çap etməliyik, məqalələrlə çıxış etməliyik və təbii ki, həmin məqalələrin birbaşa olaraq Azərbaycanın təşəbbüsü ilə çap olunmasını açıq formada göstərməliyik. Yəni bax, bu il ərzində xaricdə nə kimi məqalələrimiz çap olunub? Multikulturalizm ideyalarının təbliği və Azərbaycançılıq nəzərdə tuturam. Deyirəm ki, bu Azərbaycanın əməyidir. Azərbaycanın riskidir. Dünyanın önündə böyük riskdir, böyük cəsarətdir. Və bizim markamızdır, deyirəm. Ona görə də o marka Azərbaycan adına təscillənsin. Onu deyirəm. Yəni, necə ki, ən önəmli markalar, qılıq, qiyafət, geyim, bu da Azərbaycanın markasıdır. Aygün xanım da önəmli bir məqamı toxun. Əslində, bu bir riskdir. Yəni, birbaşa olaraq açıq formada multikulturalizmi təbliğ etmək, açıq formada multikulturalizmi dəstəkləmək və Günüz müəllim qeyd etdi, etiraf edək ki, super güclü dövlətlərin rəhbərləri işdə konkret açıq siyasətini yürütmürlər bundan bağlı. Sözdə bir, əməldə isə başqa bir hərəkət. Buyurun. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi İctimai Təhlükəsizlik və Multikultural Təhlükəsizlik adı altında Azərbaycan Respublikası Prezidentinin Millətlərarası Multikulturalizm və Dini Məsələlər üzrə Dövlət Müşaviri Akademik Kamal Abdullayevin ideya müəllifliyi ilə Multikultural Təhlükəsizlik Broşurası 3 dildə Azərbaycan, Rus, İngilis dillərində nəşr olundu. Onlar xaricə paylanılır mı? Əlbəttə. Çox önəmlidir. Əlbəttə, bütün həm səfirliklər vasitəsilə, həm Azərbaycanın Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin filialları vasitəsilə, orada bu yaxınlarda UNESCO-nun mənzil qərargahında Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində dəstəyi ilə Azərbaycanda multikulturalizm tədbiri keçirdi. Yəni, bu belə deyim də, Çindən, Portuqaliyadan Çinə qədər bütün ərazilərdə, həm Avropada, həm Orta Şərqdə Azərbaycan bu həm fənnin tədrisi ilə, həm də nəşr etdirdiyi bu broşuralar, deyək ki, jurnallar, məqalələr sayəsində brend, model olmağa, Azərbaycan multikulturalizm modelini təbliğ və təşviq etdirir. Və təsadüf edir ki, məsələn, İsveçrə... Ora bir təscil də ekləyin. Təbliğ, təşviq və təscil. Yəni, onaylansın ki, bu Azərbaycanın markasıdır. Çünki bilirsiniz, markanı biz yaradarıq. Bu cazibəsi olan bir şeydir. Sabahsı gün birilərin elədi ki, müəllifliyi bir başqası almasın. Mənim anlatmaya çalışdığım şey odur. Bu son dərəcə önəmlidir. Əlbəttə, bu istiqamətdə də işlər görür və məsələn, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi birbaşa İsveçrə və Azərbaycan. Azərbaycanda multikultural və sekulyar dəyərlər və İsveçrədə. Yəni, bu il ərzində bu kitab alına da gətirilmişdir. İspaniyada, İsveçrədə, həm Prezident Administrasiyasında Multikulturalizm Xidmətinin, həm Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin, müxtəlif qurumların, dini qurumların, Prezident yanında bilik fondu. Yəni, bu artıq dünyada təsdiqlənmiş haldadır da. Çox önəmli bir məqam var burada. Yəni, faktiki olaraq biz Azərbaycan modelinin dünyaya təbliğ olunması və Azərbaycanın nümayiş etdirdiyi multikulturalizm modelinin dünyada xalqlar arasında, dövlətlər arasında həmrəyliyə nail olmaq baxımından önəmini danışırıq, fikir mübadiləsi aparırıq. Amma multikulturalizm modeli Azərbaycana nə verdi? Elman müəllim, gəlin etiraf edək ki, bugün Azərbaycana olan münasibət 10 il bundan əvvəlki münasibət deyil. Təbii ki. Çox üzr istəyirəm, yəni, məsələn, adi bir faktı götürək, 1988-ci ildə Sumqayıt hadisələrini götürək. Məqsəd nə idi? Azərbaycanı dağıdıcı, Azərbaycan xalqını dağıdıcı bir xalq kimi dünyaya təqdim etmək idi. Və bugün Azərbaycan eyni zamanda bir ideoloji xətt yürüdür. İndiyə nə qədər haqqımızda formalaşdırılan fikirləri dağıtmaq? Bugün Azərbaycana sözün həqiqi mənasında bir çox dövlətlər bir model kimi yanaşırlar və bu cənab prezidentin sözləridir. Deyir ki, yaxın şərqdə bu münaqişələr başlayanda və böyük qaçqın ordusu əmələ gələnə qədər
Avropalılar düşünürdüler ki, coğrafi məsafə çok büyük. Deməli, yaxın şərqdən Avropa insanları gelmezler. Məlum oldu ki, məsafə faktor əsas deyil. Gələrlər, hələ problemlər də yaşayacaqsınız. Günahkar kimdir? Günahkar özünüzsünüz. Və ölkə prezidenti təkcə mövqe bildirmədi, təkcə tənqid etmədi. Eyni zamanda yol göstərir. Deyir, yaxşı bütün bu bəlalardan xilas olmaq istəyirsinizsə, çox yəni axtarışa ehtiyac yoxdur. Gəlin, çox da böyük olmayan Azərbaycanlı ölkədən öyrənin. Bu ölkənin özü böyük olmasa da sözünün mənası və çəkisi böyükdür. Gəlin bizdən öyrənin. Və bu baxımdan yeri gəlmişkən bir şey deyim ki, bu siyasət bizə dostlar qazandırır, bizi dünyada tanıdır, mövqeyimiz güclənir. Amma burada paradoksal bir vəziyyət də var. Vəziyyət də odur ki, dünyada görürsünüz də bu multikulturalizm dəyərlərinə imtina etmək istəyən dövlətlər çox böyük dövlətlərdir. Böyük siyasətlər var. Böyük güclər, tək dövlətlər deyil. Bugün onlarda sual yaranır ki, biz müsəlman dünyasını dünyanın gözündən salmaq siyasətini həyata keçiririk. Amma bir 25 yaşında bir müsəlman dövləti yaranıb. Azərbaycan adında bütün bu bizim o qara planlarımız üstündə xətt çəkir və öz modelin qoyub və dünya sübut edir ki, müsəlman ölkəsi deyəndə inşaat, tərəqqi, barışıq, sülh, əmnamanlıq kimi keyfiyyətləri daşımaq olar və onun ünvanını da göstərir. Biz bu günləri əslində bu siyasətin, multikulturalizm siyasətini həyata keçirməklə həm öz dəyərlərimizi nümayiş etdiririk, öz kimliyimizi dünyaya göstəririk, həm də dünyanı xilas etmək istəyirik. Ay dünya, başına gələn bu müsibətlərdən xilas olmaq istəyirsənsə, gəl o bütün o qaranlıq niyyətlərini, o məkirli niyyətlərini üstündən xərc çək, gəl öz müxtəlif millətlərə, dinindən, əqidəsindən asılı olmayaraq, barışıq şəkildə yaşa, onda nicat yolu bundan keçir. Və Azərbaycanın yürütdüyü qlobal siyasətin əgər biz istiqamətlərinə fikir versək, məsələn, Rusiya-Türkiyə münasibətlərinin normal məcraya düşməsində Azərbaycanın rolunu götürək. Və yaxud da Azərbaycan, Rusiya və İran liderlərinin zirvə toplantısının Bakıda təşkil olunması, 2009-cu ildən başlayaraq Bakı platformasının işə düşməsi və birbaşa Cənab Prezidentin təşəbbüsü ilə bu da Azərbaycanın beynəlxalq siyasətdə multikulturalizm modelinə verdiyi dəstəkdir. Yəni, multikulturalizm yalnız mədəniyyət deyil. Multikulturalizm yalnız həyat din tərzidir. Deyil. O bir həyat tərzidir. Həyat tərzidir. Elə əslində bütün danışıqların çox altında yatan təməl səbəbi bayaq bir cümlə ilə söylədiniz. Heç şübhəsiz ki, biz torpaqlarının 20% işğal altında olan bir ölkə olaraq və Qarabağ dərdi yaşayan bir ölkə olaraq bütün mövzularımızın içərisində Qarabağdan bir parça və çox parça var. Əslində, dövlət başqanının beynəlxalq münasibətlər mütəxəssisi olması 1984-də ya da 86-da dəqiq rəqəmi unutmuş ola bilərəm tarixi, tarix dalında doktora ünvanına sahib olmasının vermiş olduğu ağıllı strategidir bu. Bu multikultural yaxlaşımla eyni zamanda Qarabağ münaqişəsinə, Qarabağın işğalına, Azərbaycanın işğalına, Azərbaycan torpaqlarının 20%-nin işğalına etnik kimlik zəminindən haqq qazandırmaq istəyən dövlətlərə də bu kibar bir şəkildə əlinin tərsi ilə atılmış bir sillədir. Bax, ağıllı bir strategik açılımdır bu eyni zamanda. Cənab Prezidentin o din, kim, hangi dinə ibadət edir, çox gözəl cümlələrdir. Osmanlı devlətinin ən qudrətli olduğu dönəmlərdə Osmanlı Padişahı 2. Mahmudun bir bəyanatı var. Bu öz güvəndir. Deyir ki, mənim üçün camidə ibadətini həyata keçirən, Havrada dinini yaşayan və ya kilsədə ibadət edən Osmanlı təbəsinin bir-birindən heç fərqi yoxdur. Cümləsi nəzdimdə vatandaşımdır və cümləsindən mən sorumluyum. Baxın, bu özgüvəndir. Özgüvən olan, yaxşı beyni olan, ağlı olan, özündən arxayın olan insan ətrafında başqalarının olmasından rahatsız olmaz. Deyər ki, çünki mənim bu potensialım var. Bu Azərbaycanın bu qədər əhali sayısı olan, 10 milyona yaxın əhalisi olan və torpaqlarının da 120-si işğal altında olmasına rağmən böyük olmayan bir dövlətin çox böyük bir dövlətlərə, böyük və ekonomik gücü olan dövlətlərə və güclərə meydan oxumasıdır. Baxın, bunun altında 3 dənə maddə var. Birincisi deyir ki, Azərbaycan dünyanı idarə edən dövlətlər və ya inhisarlar, o güclər, ailələr, siz istəyirsiniz ki, bütün dünyanın hər şeyini öz fikirlərinizi diktə eləyib, özünüz üçün dünya dönsün,
Biz istəyirik ki, böyük olmayan bu devletin insanları olarak dünyada dəngəli olsun, balans olsun her şey. Balans olsun. İkincisi, Azərbaycan devleti bir şey elədi. Elə bizim gələnəklərdə, dədə-babadan var olan bir mədəniyyəti rəsmi devlet siyasətinə dönüşdürdü. Aydın Dəliyev Hanım, çox önəmlidir. Yəni Azərbaycanın siyasi xətti ortadadır, Azərbaycanın modeli ortadadır və eyni zamanda bir məqamı qeyd etdiniz. Məsələn, Azərbaycan nəinki sözdə İslami həmrəliyə, İslami birliyə çağırmır. Eyni zamanda istərim gündüz müəllim o məsələ ilə bağlı bir ətraflı fikir mübadiləsi aparaq. Azərbaycanda Heydər məscidində bəli, Şiə və Sünni təriqətli müsəlmanların vəhdət namazı qılması, birgə namaz qılması. Yəni bu özü də dünyaya uyğunlaşan bir mesaj idi. Azərbaycanda bu ənənə var idi. Əlbəttə ki, dünyaya istiqamətləndirən bir mesaj idi. Əlbəttə ki, var idi. Aygün xanımın sözünə qüvvət, siz də biraz öncə qeyd elədiniz. 88-ci ildə bu proseslər başlayanda bizi vəhşi xalq kimi təqdim edirdilər. Məqsəd oydu. Ermənilər vəhşi xalq kimi təqdim edirdilər. Bugün isə ermənilərin o təqdim etdiyi vəhşi xalq dünyada multikultural, çox mədəniyyətliliyin təbliğatçısına və təşviqatçısına çevrilibdir. Bu nöqteyi nəzərdən Azərbaycanın bu siyasəti həm də Azərbaycan həqiqətlərinin, Dağlıq Qarabağla bağlı həqiqətlərin dünyaya çatdırılması baxımından önəmlidir. Sizin sualınıza gəlincə isə, mən bir çıxışımın əvvəlində də dedim, Azərbaycan şərqə münasibətdə, qərb üçün, qərbə münasibətdə də şərq üçün örnək bir nümunədir. Bugün Suriyada baş verən proseslər, İraqda baş verən proseslərin kökündə nə dayanır? Təbii ki, siyasi amillər də falan da var, amma zəmin yaradan məhzəb məsələsidir. Amma Azərbaycana, Azərbaycandakı məhzəblər arası münasibətlərə baxın. Azərbaycanda tarixən məhzəblər zəminində ciddi bir problem olmayıb. Sadəcə ola bilər məişət müstəvisində olubdur, əgər olubdursa da belə. Əksinə, Azərbaycan məhzəblərin bir arada, iki əsas böyük məhzəbin bir arada yaşadığı örnək ölkələrdən biridir. Baxın, Azərbaycanda mən indi məhzəblərə bölmək istəmirəm. Azərbaycan əhalisinin təxminən müsəlman əhalisinin %60-65-i Şiə, %30-35-i isə Sünni məhzəbdir. Eyni müstəvidə müqayisəni biz İraqla apara bilərik. İraqın halı göz qabağındadır. Amma fikrimi nəyə gətirmək istəyirəm? Bizim İslam ölkələri üçün də örnək məqamlarımızdan biri məhz məhzəb birliyidir. Siz Heydər məscidindəki vəhdət namazına toxundunuz. Əslində bu yüzilliklər məhzəb fərqliliyini bir arada qəbul eləmək. Yəni bizim başqalarına fərqimiz odur ki, biz məhzəb fərqliliyini zənginlik kimi qəbul eləyirik. Müxtəlifliyi ziddiyyət kimi qəbul eləyirik. Ümumiyyətlə yəni Azərbaycanın həyata keçirdiyi multikulturalizm siyasəti həm də ona görə uğur qazanır ki, həm də ona görə dünya ictimaiyyəti tərəfindən qəbul olunur ki və yaşayır ki, burada cənab prezidentin iradəsi var və burada Azərbaycan dövlətinin konkret ortaya qoyduğu bir model var və dövlət başçısı müxtəlif çıxışlarında multikulturalizmlə bağlı öz fikirlərini bildirib, onun bir fikri də var, o bildirir ki, bəli, Azərbaycanda multikulturalizm yaşayır. Bir çox dövlətlərdə, bir çox dairələrdə bildirirlər ki, multikulturalizm iflasa uğrayıb, bəlkə haradasa iflasa uğrayıb, amma Azərbaycanda yaşayır və yaşayacaq. Təşəkkür edirəm sizə, minnətdaram studiyaya gəldiniz, məsələ ilə bağlı öz fikirlərinizi bildirdiniz. Əziz tamaşaçılar, siz günün nəbzi verilişinə baxırdınız, bizim qonaqlarımız Türkiyənin Giresun Universitetinin sabiq rektoru Profesör Aygün Attar, Milli Məclisin deputatı, siyasi elmlər doktoru Profesör Elman Nəsirov, dini qurumlarla iş üzrə dövlət komitəsinin sədr müavini Gündüz İsmayılov və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin analitika şöbəsinin müdiri, fəlsəfə üzrə fəlsəfə doktoru Rəşad İlyasov idi. Biz ölkəmizdə 2016-cı il multikulturalizm ili bu ilin real nəticələri barədə ətraflı fikir mübadiləsi apardıq. Görüşmək ümidi ilə salamat qalın.